şimşe can dedim kohuma ya da. Ömrümü beləcəmən verdim bada. Çətin günlərimdə salan yox ya da. Ay mənim taleyim, baxdım, hardasan? Başımdan aşanda varım dövlətim, qalxmışdı göylərə onda hörmətim. Mehmanı olmuşam indi qürbətin, xəyallar qurduğum taxtım, hardasan? Ayları, illəri bir-bir ötürdün, de görüm dünyadan nəyi götürdün? Ay hacı, ömrünü belə bitirdin, qədrim bilmədiyim vaxtım, hardasan? Qədrim bilmədiyim vaxtım, hardasan?